Olimpiadalara hazırlaşan şagirdlər üçün maraqlı bir suala baxırıq. Tərəfin uzunluğu 2 olan kvadrat və çevrənin mərkəzi eynidir. Yəni 2 sm olan deyək ki, kvadratın və çevrənin mərkəzi eynidir. Mərkəz üçünü tutaq ki, bura. Hər iki üçün keçərlidir bu. Və bizə nə deyir? Çevrənin daxilindəki və kvadratın xaricindəki hissənin çevrənin daxilində qalıb kvadratın xaricində olan hissələr bax bu hissələrdir. Deməli, burada 4 dənə bax bu şəkildə hissələr var. İndi mən qara rənglə işləyirəm bunları. Digər tərəfdən, yəni bunun ümumi sahəsi çevrənin xaricindəki və kvadratın daxilindəki. Çevrənin xaricində olub, kvadratın daxilində olanlar bu künclərdə, kvadratın künclərində olan hissələrdir. Bunu da qırmızı rənglə işləyirəm. Deyək ki, aha, bu şəkildə. Və bizə nə deyir? Ümumi sahəsinə bərabərdir. Deməli, burada bir maraqlı bir şey var. Mən əgər bu qara rənglə işlədiyimi S1 yazsam, buna deyək böyük bir S yazıram daxilə. Qırmızı da olsun S2. İndi bizə nə deyir? Deyir ki, çevrənin daxilindəki və kvadratın xaricindəki hissənin ümumi sahəsi çevrənin xaricindəki və kvadratın daxilindəki hissənin ümumi sahəsinə bərabərdir. Yəni, belə bir şey deyil. Burada kvadratın sahəsinə biz deyək ki, S1 deyək, kvadratın sahəsi. Kvadratın sahəsi olacaq S1, çevrənin sahəsi, yəni çevrənin dairənin sahəsi olacaq S2. Deməli, dairənin sahəsi olacaq S2. İndi bu qara rənglədiyim əslində bilirsiniz nədir? S1 çıxaq, qara rəng, yox, S2 çıxaq, S2 çıxaq. S-ə bərabərdir, S-ə. Digər tərəfdən, qırmızı rənglə rənglədiyim isə olacaq S1 çıxaq, S olacaq. Onda burada S-lər gedəcək, deyək ki, islah və bizə nə verir? S1 bərabər S2 olacaq. Deməli, kvadratın sahəsi dairənin sahəsinə bərabərdir. Onda kvadratın sahəsi, yəni tərəfi 2-dirsə, kvadratın tərəfi, sahə nə olacaq? 4 olacaq. Əgər 4-dürsə, çevrənin, yəni dairənin sahəsi S bərabərdir. Pi-r kvadratı olduğuna görə, pi-r kvadratı bərabər 4 olsa, mən burada nəyi tapacam? E tapacam. Çünki bizdən radius istəyir. Çevrənin radiusu nəyə bərabərdir? Deməli, olacaq nə? R kvadratı bərabər 4 bölək pi və R bərabərdir 2 bölək kökün altında pi olacaq. Burada düzgün variant A variantı 25-ci sual.